çıxmaqla bir missiyadır. Tarix yazan oğullarımızı, bugün onların şücaətini, qəhrəmanlığını öz tarixə qovuşduran, qoruyub saxlayan insanlar var bizim əhatəmizdə. Mən sözü Sumqayıt Tarix Muzeyinin direktor əvəzi Namiq müəllimə vermək istəyirəm. Namiq müəllim, söz sizindir, buyurun. Bir daha xoş gördük hamınızı. Bir gün aradan sonra yenə sizlərlə bir yerdəyik. Biz çox xoşbəxtik ki, yəni, belə deyək, biz özümüzə doğma bilib, yaxın bilib, şəhid mərasimlərimizin sunulayışla tarix müzeyində keçirilirsiniz. Yəni, xatırlatma təkrarsızlıq daha doğrusu olmasın. Keçən dəfə görüşümüzdə dedim ki, bu ocaq doğrudan da şəhidlər üçün, bizim üçün, mənə gəlir ki, şəhid anaları üçün, şəhid ataları üçün də çox bir doğma yer əzizdir, müqəddəs yerdir. Çünki 750 şəhid, əgər şəhidlər xiyabanda, daha doğrusu 750 şəhidimiz var Sumqayıtın şəhidi var. 120 şəhidin şəxsi arxivi Sumqayıtın tarixin özündə yaşanan Sumqayıt şəhid tarix müzeyinin fondlarında qorunub saxlanılır, gələn ziyarətçilərə təqdim olunur. Şəhidlər ölmür, şəhidlər torpaq uğrunda, vətən uğrunda can verirlər. Bugün hamımız fəxr eləməliyik ki, əgər belə deyək, 30 il bundan qabaq şəhid verib torpaq edilmişdiysə, 44 gün ərzində şəhid verib edilmiş torpaqlarımızı geri alıq. Bir daha hamınızı salamlayıram, xoş gəlmişsiniz, Allah bütün şəhidlərimizə rəhmət edəsin. Sağ olun.